Carlo Ancelotti'nin ən yaxşı 11-liyini seç. Amma bu da çox çətindir daha da. Qapıçı: Dida, Thibaut Courtois, Petr Cech, Gianluigi Buffon, Manuel Neuer. Ancelotti özü öz sastavını seçə bilmədi. Rio Ferdinando'dan soruşanda seçə bilmədi. Mən necə eləyim? Amma mən Neuer'i seçərəm. Futbol tarixinin güclü qapıçısı da ona görə Neuer. Sağ cinah müdafiəçisi: Basingva, Philippe Lam, Dani Carvajal, Lilian Thuram, Cafu. Bax burada Lames. Uy, bir Cafu var. Cafu necə eşitmədim Cafu. Yazıq Lam Rasxoda gedir hər dəfə. Cafu. Sol cinah müdafiəçisi: David Alaba, Marcelo, Ashley Cole, Paolo Maldini. Burada kim olursa olsun Paolo Maldini. Bizə mərkəz müdafiəyə bax, probka deyə bura. Pepe, Ricardo Carvalho, Rafael Varane, Costa Curta, Jaap Stam, Fabio Cannavaro, Sergio Ramos, John Terry, Alessandro Nesta. Nesta 100%'dir. Bana Nesta bu brondur. Bron. Cannavaro mənə heç vaxt müdafiəçi kimi xoşuma gəlməyib. Məncə o İtalyan müdafiəçi adına çox belə overrated gəlib Cannavaro. John Terry mənə həmişə xoşuma gəlib. Və John Terry də Ancelotti vaxtında, yəni Ancelotti, biz belə seçmirik də. Gəl belə də kapitanı seçək də. Sergio Ramos. Dayaq yarım müdafiəçisi: Andrea Pirlo, Casemiro, Xabi Alonso, Gattuso, Michael Essien. Andrea Pirlo. Orta sahə: Edgar Davids, Mikhail Ballack, Clarence Seedorf, Toni Kroos, Frank Lampard, Luka Modric. Chelsea tərkəşləri indi biraz şey eləyəcəklər, amma mən əlbəttə ki Clarence Seedorfla Luka Modric seçəcəm. Toni Kroos var idi. Toni Kroos'a qarşı cındırlıq eləmək istəmirəm mən. Amma Clarence Seedorf o da çox underrated futbolçudur. Elə bir futbola baxmırsınız da, Seedorf əjdağadır. Clarence Seedorf, Luka Modric. Getdi. 10 nömrə: Jude Bellingham, Alessandro Pirlo. Alessandro Pirlo kimdir qardaşım? Alessandro Pirlo pikdir. Alessandro Del Piero, Isco, Rivaldo, James Rodriguez, Kaka, Deco, Rui Costa, Zinedine Zidane. Çox asan idi Zidana qədər. Mən Kakanı seçəcəkdim. Məcbur Zinedine Zidane. Yəni kim olursa olsun onda Zidane'dır. Messi də olsaydı Zidane deyəcəkdim. Hücumçular: Karim Benzema, Didier Drogba, Filippo Inzaghi, Zlatan Ibrahimovic, Hernan Crespo, Andrei Shevchenko. Andrei Shevchenko 100%. Deyəsən elə Ancelotti'nin vaxtında Didier Drogba 29 vurmuşdu. Səhv etmirəmsə. Ona görə də Didier Drogba ən məhsuldar sezonu. Nə ondan qabaq 20+ vururdu, nə ondan sonra. Ona görə Didier Drogba və Andrei Shevchenko çox pik tandem onlardı.